Ofiste sunulan örgənizdən maksat gələcəkdə hər daim gərək buladı kompüterdə işləş. Məsələn, IT sahasında gedəcək o zaman, IT-ni məsələn zor örgənsəm, adlı Windows-lu, Word, Excel-lən bir məsələn, bax, uyaq bu muydu bu? Mən məsələn örgəniş gərək. Çünkü başlayan bir şeydən başlaşı üçün ofiste sunulardan başladım. Həm mənə sənə öz qiyinçilik boğandın, Excel-lən məsələn formula yadlaşda qiyinçilik tortadır. Formulara yadlaş, güzel adama kıyınçılık doldurarken eğer şundan yenip ötüp bilsen, bəncə həmməsi yaxşı olardı. Bu formulardan ofis dəsturlarında işləyiş, məsələn, gələcəkdə bir işe girseydim, gerek bolaran nəsələrini ürgəndik. Özümə köprak, kompüter, video oyunları kadar oynayış, köprak, kompüter bilən bağlı nəsələrə köprak işlətişini, okuştan göre köprak, kompüterə bilən işləşini köprak əvzəl görəmən. Özə ürgən yapıb bilməsəm gərək, formulanı yazılı olmasam gərək də boylarım. Formula çox boğana için Sərdaram nətdi, yardım bədir də treninglə ötüb bərib, şundan sər nətdi, özümə gəldim. Yadılab bilmək, yəni özümə işanış payda olduğuna. Şu ofis dəsturlar işte, Excel-ın online platformasına ötdik. Bunda docs.google.com ötdik. Bunda fakat işləməz sizlərlə birgə başqa adamlarla işləyiş imkaniyyətini bəli siz başqa da çet dövlətdə oturub Özbekistandakı şirkətdən birgə işləyə biləsiniz. Kim onu kim girəcəyini, kim öz gətirəcəyini biləş mümkün və bunda imkaniyyətlər adi Excel-ə qaranda köprak ekan.